Sadəcə möhtəşəm, hörmətli izləyicilər. Hər dəqiqə belə bir təmirli ev ələ düşmür. Qiymət də ki, çox möhtəşəm bir qiymətdir. Qoy qabaqcadan deyim, 103 min manata sizə belə bir kupçalı, ideal bir ev gördüyünüz o McDonald's-un binasında təklif edirəm. Hörmətli izləyicilərim, özünə ideal ev axtarırsansa, şirin ev axtarırsansa, gözəl ev axtarırsansa, möhtəşəm ev axtarırsansa, nə axtarırsansa bu evdə hamısı cəmlənib. 103 min manata kupçalı belə bir, yəni sözün əsl mənasında tərifə layiq ev satırıq. Mənzilimizin giriş hissəsidir. Gördüyümüz kimi girişdə belə bir koridoru var. Burada mənzilimizin qonaq otağıdır. Qonaq otağının ön tərəfində də mətbəx hissəsi var. Hörmətli izləyicilər, bir daha qeyd edirəm, alıb asanlıqla günü sabahdan 450-500 manata kirayə verəcəyim bir ev sənə, ideal bir ev sənə satıram, hörmətli izləyicilər. Burada da geniş bir mətbəx hissəsi var. Yəqin ki, videodan da bunu hiss edə bilirsiniz. Xırdalan şəhərinin tam mərkəzində yerləşir bu ev, hörmətli izləyicilər. McDonald's-un sizə göstərdiyim o McDonald's-un binasında yerləşir. Çox zövqlü, çox ideal bir təmirli evdir. Qiymət 103 min manata start qiymətli, real alıcıya yaxşı bir endirim olacaq. Burada da mənzilimizdə yerləşən geniş, səliqəli, gözəl, ürək açan bir sanitar qovşağıdır. Bir daha yataq otağı hissəsini sizə göstərirəm. Belə bir ideal bir yataq otağımız mövcuddur. Yataq otağında ön tərəfində birbaşa eyvan hissəmiz, bütün kommunallar hamısı mövcuddur. Liftli binadır. Hər bir şey nə axtarırsansa var. Tam mərkəzdə belə bir ideal ev axtarırdınsa, dərhal bizimlə əlaqə saxla. Gününüz uğurlu olsun. Bizi izlədiyiniz üçün minnətdarıq. Günün istənilən saatı bu və ya digər mənzillərlə real olaraq tanış ola bilərsiniz. Bizi izlədiyiniz üçün minnətdarıq.